Gəncə sakinində narkotik aşkarlanıb. Gəncə şəhər baş polis idarəsinin və Kəpəz rayon polis idarəsinin əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Şükür Vəliyev şəhər ərazisində saxlanaraq Kəpəz rayon polis idarəsinə gətirilib. Onun üzərində şəxsi axtarış keçirilən zaman bir ədəd kağız bükümdə 7,85 qram narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Şükür Vəliyevin yaşadığı mənzilə baxış keçirilib, mənzilin zirzəmisindən telefona bükülüb, çəkisi 130-dan 178 qram narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Ziblat mağaz edirdim, qətimi səhdi balaca salafan içində, baxdamayan narkotik, heroin idi. Baxdım götürdüm özümlə, birazını qoydum zirzəmiyə, birazını üstündə saxladım, özüm istifadə edirəm. Başqa yəni heç bir məqsədim, fikrim olmuyor, ancaq özümdən ötürü. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində araşdırmalar davam etdirilir.